Qaçqınların ve məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi və Azərşıq Açıq Səhmdar Cəmiyyəti birgə məcburi köçkünlər ailələri üçün sovqat paylayır və bu sovqat Yasaman rayonu üzrə 1200 ədəd bağlamadan ibarət olacaq. Binəqədi rayonu üzrə isə 1800 bağlama nəzərdə tutulub. Azərşıq Açıq Səhmdar Cəmiyyəti də Cənab Prezidentinin bu tədbirlərinə qatılır. Məcburi köçkünlərlə iş üzrə komitə ilə birgə mart ayında da bu gündə və rəhbərliyin ciddi tapşırığı ilə növbəti ayda da məcburi köçkünlərə yardım aksiyası həyata keçirir. Azərbaycan Texnik Universitetinin və Azərbaycan Memarlıq və İnşaat Universitetinin yataqxanalarında müvəqqəti məskunlaşmış 1235 məcburi köçkün ailəsinə ərzaq payı təqdim olunur. Bundan sonra eyni ərzaq yardımı Binəqədi rayonunda da 1800-ə qədər məcburi köçkün ailəsinə təqdim olunacaqdır. Salam mələkim. Evdə qalmağınız üçün dövlətimiz yardım payı göndərir sizə. Sağ olun. Dövlətimizdən də razıyıq, gətirənlərdən də razıyıq. Çox sağ olun. Sağ olun. Sağ olun. Salam mələkim. Dövlətimiz sizə yardım payı göndərdi. Çox sağ olun. Hər birinizə minnətdarıq. Allah hamınızı canı sağ eləsin. Belə gündə bizi əl tuturlar. Çox sağ olsunlar. Salam mələkim. Evdə qalmağınız üçün dövlətimiz sizə yardım payı göndərirdi. Sizə təqdim edirəm. Bəli, bax, bu pandemiya dövründə sizə yardım göstərildi. İstəyərdik fikrinizi alaq. Çox sağ olun. Allah hamısının köməyi olsun. Belə bir gündə hamısı bizə yardım eləyir. Allah köməklər olsun hamısına. Risk qrupuna daxil olan insanların evdə qalması və virusa yoluxmaqdan qorunması məqsədi güdən yardım aksiyası zamanı məcburi köçkünlərə infeksiyanın tez bir zamanda qarşısının alınması məqsədi ilə həyata keçirilən sosial izolyasiya tədbirlərinə riayət etmək tövsiyə olunub. Zeynəb Nadirova, Zahir Hacıyev, Baku TV.